Axşamınız xeyir. Oktyabr ayının 5-ci olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv və güc olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında arabir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 6-10, gündüz 20-25 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntılı keçəcəyi, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, qar yağacağı bildirilir. Gecə 2-6, gündüz 6-11 dərəcə isti. Dağlıq ərazilərdə 2-4 dərəcə şaxta, gündüz 0 dərəcəyə yaxın olacaq. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın yağmurlu olacağı bildirilir. Hərarət gecə 2-5, gündüz 5-8 dərəcə isti olacaq. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzuli rayonlarında arabir yağış yağacağı, bəzi yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Sinoptiklər gecə 7-11, gündüz 13-16 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağmurlu olacağı, şimşək çaxacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə 5-9, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 2-5, gündüz 5-8 dərəcə isti olacaq. Mərkəz aranda yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 10-14, gündüz 14-17 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntılı keçəcəyi bildirilir. Hərarət gecə 11-14, gündüz 15-17 dərəcə. Dağlarda gecə 7-9, gündüz 10-12 dərəcə isti olacaq. Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Mülayim şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə isti arasında dəyişəcək. Gəncə şəhərində gün ərzində yağış yağacağı gözlənilir. Gecə 11, gündüz 15 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Yağan yağışların bolluq və bərəkət gətirməsi diləyi ilə sağ olun, salamat qalın.